ADEX 2024 və Securus Caspian sərgisi regionda ən böyük hərbi texnika və silah ekspozisiyalarından biri olmaqla yanaşı, müasir hərbi texnologiyaların və avadanlıqların, o cümlədən Azərbaycanın müdafiə sənayesi kompleksinin gücünün nümayişidir. ADEX sərgisi Müdafiə Sənayesi Nazirliyi və Caspian Event Organizers şirkətinin təşkilatçılığı ilə, o cümlədən Müdafiə Nazirliyinin dəstəyi ilə keçirilir. ADEX sərgilərinə maraq ildən-ilə artır. Bu, özünü iştirakçı ölkələrin coğrafiyasında və şirkətlərin sayında da göstərir. Bu il sərgidə 40 ölkədən 218 şirkət iştirak edir. Müqayisə üçün deyək ki, ötən il sərgiyə 33 ölkədən 208 şirkət qatılmışdır. Fərəqat! Göytərən Prezident Canab Ali Başkomandan, ADEX 2024 Hərbi Sənaye Sərgisi baxışa hazırdır. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov. Müdafiə Naziri Zakir Həsənov və Müdafiə Sənayesi Naziri Vüqar Mustafayev dövlət başçısına məlumat verdi ki, sərgidə 14 ölkə Azərbaycan, Belarus, Çex Respublikası, Çin Xalq Respublikası, İsrail, İtaliya, Macaristan, Pakistan, Qətər, Rusiya, Serbiya, Slovakiya, Türkiyə və Ukrayna milli pavilyonla iştirak edirlər. Azərsilah Qapalı Səhmdar Cəmiyyəti tərəfindən sərginin birinci zalında pilotsuz uçuş aparatları, müxtəlif növ kəşfiyyat və kamikaze dronları, 30 mm-lik avtomatik top, zirehli gödəkçələr, aviobombalar və təlim simulyatorları nümayiş etdirilir. Belspet Svineş Texnikanın stendində nümayiş olunan məhsullar isə qumbaratan kompleksləri və onun tətbiq variantları, tank əleyhinə raket kompleksləri, Polonez raket kompleksinin maketi, Legion və Legion B maketləri, atıcı silahlar və zirehli texnika üçün optik cihazlar, modernizasiya edilmiş reaktiv yaylım atəş sistemlərinin maketləri, radiostansiyalar, hava hücumundan müdafiə və elektron müharibə texnikasının maketləridir. Yugo Import CDPR şirkəti silahların istehsalı, yaradılması, modernizasiyası və onların ixracı istiqamətində aktiv fəaliyyət göstərən Serb şirkətləri sırasında birinci yerdədir. Sərgidə şirkət tərəfindən müxtəlif çaplı silah və sursat, o cümlədən hərbi ləvazimatlar nümayiş etdirilir.
Türkiye Respublikasının Müdafiə Sənayesi Komitəsinin tabeliyində fəaliyyət göstərən və müxtəlif kalibrli raketlərin yaradılması və istehsalı sahəsində ixtisaslaşan Raketsan şirkətinin stendində MAM-G mini ağıllı sursat, TBR təlimat dəsti və Sunqur hava hücumundan müdafiə sistemi nümayiş olunur. Diyarsan Gəmi Qayırma Zavodu 1980-ci ildə qurulduğu gündən bu vaxta qədər Türkiyənin ən əhəmiyyətli gəmi qayırma zavodlarından biridir. Müəssisə, frigat, korvet sinifli gəmilər, dəniz patrol, sürətli hücum, patrol gəmiləri, sürətli müdaxilə qayıqları kimi müxtəlif mürəkkəb hərbi platformaların və strukturların tikintisində ixtisaslaşıb. Turkish Aerospace şirkəti sabit və fırlanan qanadlı hava platformaları da daxil olmaqla pilotsuz uçuş aparatları və peyklərə inteqrasiya olunmuş aerokosmik sistemlərin dizaynı, işlənib hazırlanması, modernləşdirilməsi, istehsalı və inteqrasiyası sahəsində Türkiyənin texnologiya mərkəzidir. Sərgidə şirkət tərəfindən Hürkuş təyyarəsinin maketi təqdim edilir. Sərgidə pavilyonla iştirak edən daha bir şirkət, GITS, Pakistanın birinci dərəcəli dövlət mülkiyyətində olan müdafiə konsorsiumudur və ölkənin ən böyük müdafiə istehsalı müəssisələrini, o cümlədən əsas tədqiqat və inkişaf fəaliyyətlərinin mərkəzini təmsil edir. Şirkətin sərgidə nümayiş etdirdiyi məhsullar, döyüş pilotsuz uçuş aparatları, aviasiya raketləri, tank mühafizə sistemləri, maskalanma toru, tank əleyhinə sistemlər və PUA-ların aşkar olunmasına qarşı mübarizə vasitələridir. Azərsilah Qapalı Səhmdar Cəmiyyəti tərəfindən sərginin 3-cü zalında müxtəlif növ atıcı silahlar, snayper tüfəngləri, mina atanlar, kiçik çaplı patronlar, müxtəlif növ mərmilər, zirehli dəbilqə və zirehli gödəkçələr, optik nişangah və cihazlar nümayiş etdirilir. Meteksan 2006-cı ildən Bilkent Holding strukturu daxilində fəaliyyət göstərən yüksək texnologiyalı şirkətlərin müdafiə sənayesinə yönəlik layihə və fəaliyyətlərini bir araya gətirmək və koordinasiya etmək məqsədi ilə yaradılıb. Türkiyənin qabaqcıl müdafiə sənayesi şirkətlərindən olan Aselsan şirkəti əsasən elektronika, aviasiya sistemləri, silah sistemləri, radar və optik sistemlər, telekommunikasiya sistemləri, informasiya texnologiyaları və müdafiə sənayesi ilə əlaqədar digər texnoloji məhsullar istehsal edir. Sərgidə Aselflir 500 yüksək keyfiyyətli optik və elektro-optik sensor sistemləri nümayiş etdirilir. 2019-cu ilin noyabrında fəaliyyətə başlayan Birləşmiş Ərəb Əmirliyinin EDG Group şirkətinin əsas fəaliyyət istiqaməti qabaqcıl innovasiyaları, məhsulları və xidmətləri beynəlxalq bazarlara çıxartmağa yönəlib. Şirkətin nəzdində fəaliyyət göstərən 35 istehsal müəssisəsi 5 istiqamətdə ixtisaslaşıb. Platforma və sistemlər, raket və müxtəlif növ silahlar, kosmik və kiber texnologiyalar, daxili təhlükəsizlik vasitələri və ixrac. Müdafiə, kosmos və kommersiya sahələrində lider olan EAI şirkəti tərəfindən sərgidə yerüstü sistemlər, çoxmissiyalı havadan kəşfiyyat və nəzarət sistemləri, radarlar, rabitə sistemləri, pilotsuz uçuş aparatları üçün komponentlər, çoxsahəli ballistik raketlər və rəqəmsal kommunikasiya peykləri nümayiş olunur.
Rafael Qabazıl Müdafiə Sistemləri şirkəti havada, quruda, dənizdə və kosmosda müdafiə, kiber təhlükəsizlik və təhlükəsizlik sahələri ilə bağlı pioner rolunu oynayan Qabazıl həllər təklif edir. Elbit Systems aerokosmik vasitələr, pilotsuz uçuş aparatları sistemləri, quru və dəniz sistemləri, qabazıl elektrooptika, elektromaqnit döyüş dəstləri, siqnal kəşfiyyat sistemləri, məlumat bağlantısı və rabitə sistemləri, radio və kiber əsaslı sistemlər, o cümlədən döyüş sursatları sahələrində fəaliyyət göstərir. U-Vision Air Ltd. Döyüşlərdə sınaqdan keçmiş dövr eləyən döyüş başlığı sistemlərini dizayn və istehsal edir. Dünyanın müxtəlif ordularına dəqiq və effektiv əməliyyat hücum imkanlarını təqdim edir. Yenilikçi və qənaətcil sistemlər ən son texnologiyaya və peşəkar idarəetmə və mühəndislik qrupunun 30 illik geniş təcrübəsinə əsaslanır. Rusiyanın silah və hərbi texnika ixracının 85%-dən çoxu Rosabaron Export Səhmdar Cəmiyyəti tərəfindən həyata keçirilir. Ad çəkilən qurum Rusiyanın müdafiə sənayesi üzrə 700-dən çox müəssisə və təşkilatı ilə əməkdaşlıq eləyir. Stenddə şirkətin nəzdində fəaliyyət göstərən müəssisələr tərəfindən istehsal olunan məhsullar təqdim olunur. CPMES Çin Aerokosmik Elmi Texniki Korporasiyasının yüksək texnoloji məhsullarının və texnologiyalarının idxalı və ixracı üzrə səlahiyyətləndirilmiş qurumdur. Müəssisə sərgidə müdafiə xarakterli raket silah sistemlərinin, aerokosmik avadanlığın, peyk texnologiyalarının və onun əlavə məhsullarının, xüsusi cihazların, dəqiq avadanlıqların, optik alətlərin, elektron məhsulların, xüsusi nəqliyyat vasitələrinin və müvafiq texnologiyaların idxalı və ixracı ilə bağlı məlumatlar təqdim edir. Slovakiyanın Deftech şirkəti 2014-cü ildə PUA sistemlərinin inkişafı və istehsalı sahəsində fəaliyyət göstərən şirkət olaraq təsis edilib. Şirkət tərəfindən sərgidə müxtəlif növ zirehli nəqliyyat vasitələri və mobil müdafiə sistemlərinin təqdimatı edilir. Baykar şirkəti öz maliyyəsi hesabına həyata keçirdiyi tədqiqat və inkişaf layihələri sayəsində 93% lokalizasiya dərəcəsi ilə əhəmiyyətli uğurlar əldə edərək pilotsuz uçuş aparatları texnologiyalarını inkişaf etdirib. Şirkət sərgidə Akıncı adlı pilotsuz uçuş aparatı, Bayraktar TB2 və Bayraktar Kalkan məhsullarını təqdim edir. Barzan Holdings Qətərin müdafiə qüvvələrinin inkişafını və modernləşdirməsini dəstəkləmək məqsədi ilə müxtəlif sahələrdə fəaliyyət göstərir. Şirkət sərgidə Qətərin müdafiə qabiliyyətlərini və təhlükəsizlik texnologiyalarını nümayiş etdirir. Kim 20-ci ildə əsası qoyulan Naudi şirkətinin fəaliyyət sahəsinə zirehli nəqliyyat vasitələri, özü yeriyən haubitsalar, pualar, radarlar, radioelektron mübarizə vasitələri, kamikaze dronları, müşahidə və kəşfiyyat sistemləri, artilleriya, sursat və s. daxildir. Naudi şirkətinin tabiliyində olan müəssisələr Ukrayna Müdafiə Nazirliyini NATO standartlarına cavab verən müasir hərbi texnika və sursatlarla təmin edilən əsas təchizatçılardandır. Sərgi çərçivəsində ilk dəfə olaraq Müdafiə Nazirliyinin stendi də nümayiş olunur. Stenddə silahlanmada olan müasir silah sistemləri, o cümlədən xüsusi təyinatlı qüvvələrin təchizatı sərgilənir. Eyni zamanda Müdafiə Nazirliyinin tabeliyində olan təmir müəssisələrinin imkanları da təqdim edilir. Sərgidə həmçinin Milli Müdafiə Universitetinin tabeliyindəki xüsusi təyinatlı təhsil müəssisələri barədə ətraflı məlumat verilir. Daha sonra Prezident İlham Əliyev açıq havada nümayiş etdirilən zirehli texnikalarla tanış oldu.
Azərsilah Qapalı Səhmdar Cəmiyyəti tərəfindən sərginin açıq havada nəzərdə tutulmuş ərazisində zirehli maşınlar, kəşfiyyat və kamikaze dronları, o cümlədən pilotsuz uçuş aparatları nümayiş etdirilir. Elbit Systems dünya miqyasında müdafiə sahəsi ilə bağlı geniş spektrli proqramlarla məşğul olan beynəlxalq yüksək texnologiya şirkətidir. Şirkət aerokosmik vasitələr, pilotsuz uçuş aparatları sistemləri, quru və dəniz sistemləri, qabaqcıl elektrooptika, elektromaqnit döyüş dəstləri, siqnal və kəşfiyyat sistemləri, məlumat bağlantısı və rabitə sistemləri, radio və kiber əsaslı sistemlər, o cümlədən döyüş sursatları sahəsində fəaliyyət göstərir. Sumqayıt Texnologiyalar Parkı regionda ərazisinə görə ən böyük sənaye məhsulları istehsal edən mərkəzlərdən biridir və Sumqayıt Kimya Sənaye Parkının rezident üzvüdür. Sərgidə şirkət tərəfindən silah və sursat, hava bombaları və hava raketləri, simulyatorlar və təlim sistemləri, hərbi təlim, yerüstü avadanlıqları nümayiş etdirilir. İtaliyanın X-Class Group şirkəti 2008-ci ildən etibarən Leonardo Helicopters şirkətinin etibarlı tərəfdaşı kimi hava gəmilərinin və avadanlıqlarının satışı və marketingi ilə məşğul olur. Sərgidə şirkətə məxsus olan Augusta Westland 109 helikopteri təqdim olunub. Bu 1986-cı ildən etibarən fəaliyyət göstərən Baykar şirkəti Türkiyənin ilk yerli pilotsuz uçuş aparatları sistemini istehsal edərək müdafiə və aviasiya sənayesində inqilab yaradıb. Şirkət sərgidə müxtəlif pilotsuz uçuş aparatlarını təqdim edib.